Rusiya ehtiyatda olan hərbiçilərin gizli səfərbərliyinə başlayıb. Ukrayna Müdafiə Nazirliyinin məlumatına görə proses əsasən Krasnodar, Perim, Dağıstan, İnguşetiya və Kalmikiya ərazilərini əhatə edir. Bildirilib ki, Rusiya səfərbərliyə təxminən 60 min nəfərin cəlb olunacağını gözləyir. Nazirliyin məlumatında Donetsk və Lugansk vilayətlərində son sutkada Rusiyanın 7 hücumunun dəf edildiyi, 2 zirehli texnika, 43 avtomobil və 1 minatanın məhv olunduğu vurgulanıb. Həmçinin Ukrayna Silahlı Qüvvələrinin Zenit raket qüvvələri 6 hava hədəfini, 3 təyyarə, 1 helikopter və 2 qanadlı raketi məhv edib deyə nazirlikdən bildirilib.